Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Aktrisa Ülviyə Xəlilbəylidən xəbər var. Aktrisa sosial media hesabında yeni fotolarını paylaşıb. İkinci dəfə ana olmağa hazırlaşan aktrisanın fotoları izləyicilər tərəfindən çox bəyənilərək xoş sözlər yazılıb. Qeyd edək ki, Ülviyə həmkarı Murad İsmail ilə ailəlidir. Cütlüyün bir oğul evladı var. Həmin fotoları təqdim edirik. Buyurun izləyin.